İkinci Dünya müharibəsinin gizli qəhrəmanları. İkinci Dünya müharibəsi dünya tarixinin ən qorxunç zamanıdır. Rusiya üçün bu əvvəla faşist ordusunun Moskvaya dayandığı böyük vətən müharibəsi demək idi. Müharibə zamanında Sovet əskərləri və sivilərlə birlikdə düşmənə qarşı vuruşan heyvanlardan danışacağıq. Sovet ordusunda atlardan, pişiklərdən və itlərdən istifadə olunurdu. Bu itlər növlərə bölünürdü. Burada xizək itləri var idi. Bu xizək itləri cəfədə yaralanan əsgərləri cəfə xəttindən çıxarır və cəfəyə silah-sursat daşıyırdı. Təxmini 700 min yaralanı cəfə xəttindən çıxarmış, 3500 ton silah-sursatı cəfə xəttinə çatdırmışdı. İtlərin vəzifələrindən biri də vacib sənədləri cəfə xəttinə çatdırmaq idi. Bu növlü itlər təxmini 120 minindən çox əmri cəfə xəttinə çatdırmışdı. Sovet ordusunda önəmli yerlərdən birini də kəşfiyyat itləri tuturdu. Bu itlər Sovet kəşfiyyatçılarının düşmənin ön xəttinə keçməyə kömək edirdi. Çox növlərə bölünən itlərdən ən vacib olanlardan biri də mina axtaran itləridir. Bu itlərin köməyi ilə təxmini 4 milyon mina, bomba və digər silah-sursat müəyyən edilərək məhv edilmişdir. Fəbirdə səhiyyə itləri var idi. Bu itlər yaralı əşkərləri axtarıb onlara tibbi yardım çatdırırdı. Mövç vətən müharibəsində itlərlə yanaşı pişiklər də önəmli yer tuturdu. Pişiklər hava hücumunun xəbercisi idi. İnsanlar pişiklərin davranışlarına görə, məsələn, pişiklər həyəcanlandıqda tüklərinin biz-biz olması, bağırmaları baxaraq hava hücumunun təhlükəsinin yaxınlaşdığını anlayırdı. Pişiklər insanoğlunun İcad etdiyi cihazlardan əvvəl təhlükə haqqında xəbər verirdi. Pişiklər həmçinin havanın kirliliyini və qaz hücumlarını əvvəlcədən bilir, xəbər verirdi. Leningrad müharibəsində insanlar hissə hücumlarına məruz qalmışdı. Şəhərə ərzaqla birlikdə 4 vaqon pişik gətirildi. Hissəların hücumdan məruz qalan şəhərdə pişiklərə böyük ehtiyac vardı və insanlar onları ala bilmək üçün növbələrə girirdi. İkinci Dünya müharibəsində istifadə olunan heyvanlardan ən önəmli yeri atlar tuturdu. Düzdür, İkinci Dünya müharibəsi motorların müharibəsi kimi yaddaşlarda qalsa da, ancaq atlardan müharibə əsnasında önəmli yer tuturdu. Atların gücü ən çox topları daşımaqda istifadə olunurdu. Bundan başqa atlar atəş yerlərini dəyişdirən topçu birliklərinin silahlarını daşıyır, əsgərlərə ərzaq çatdırır və yararları cəphə xəttindən çıxarırdı. Yolların pis olduğu yerlərdə maşınların keçə bilməyəcəyi yolları atlar keçirdi.